اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم، وصلى الله على سيدنا محمد وآله الطاهرين. اللهم صل على محمد وآل محمد. يدا özümü və sizləri imanlı və təqvalı olmağa dəvət edirəm. Allah sizləri və bizləri hər zaman öz lütfündə, nəzərində olan bəndələrindən qərar versin inşallah. İkinci bir xütbəmdə bir məsələ toxunmaq istəyirəm. İslam Peyğəmbərin başqalarından fərqləndirən ən böyük həyat tərzindən, həyat üslubundan bəlkə də birincisi, birincisi olmasa da ilk sırada dayanan amillərdən biri Peyğəmbərin güzəştə getməyi, bağışlamağı bacarmağıdır. Peyğəmbər bağışlamağı bacarır. Allah Teala Quran-ı Kerimdə Bəqərə surəsində buyurur ki, 237-ci ayədə وَاَنْ تَعْفُ اَقْرَبُ لِتَّقْوَى Bağışlamaqlıq təqvaya daha yaxındır. Təqvalı olmalığa daha yaxındır. Bir söz, bəzən insana yolda bir nəfər sataşır, gücü çatmır ona, bilir ki, gücü çatmıyorsa. Deyir ki, buna səni bağışladım, bu bağışlama həqiqətdə bağışlamaqdır. Çünki bu insanın gözü çatsa ona, onu bağışlamaq, onu əzişdirər, düzdür mü? Bəzən insana özündən balaca bir insan söz atır, sataşır. Bu insanın onu əzişdirmə imkanı var ha. Amma əzişdirmir onu, bağışlayır. Buna deyilər bağışlamaqlıq. Peyğəmbərin ən böyük xüsusiyyətlərindən biri o idi ki, Peyğəmbər ona və ətrafında olanlara zülm edənləri bağışlamağı bacardı. Öz sözünün həqiqi mənasında bağışlamağı bacardı. Peyğəmbəri öldürmək istəyən insanlar var idi. Məsələn, bir qadın gəlir, Xeybər qalasının fəthi ərəfəsində olur. Zəhərlənmiş bir qoyun qolun zəhərləyir. Gətir ki, Peyğəmbərə bunu sənə hədiyə getirmişəm. Peyğəmbər onu yemək istəyəndə Allahın əmri ilə Peyğəmbərə bəzi tarixlərə görə Cəbrail xəbər verir, bəzilər tarixlərə görə elə o qolun, qoyunun qolu özü dilə gəlir ki, məni yemə gedir, mən zəhərləyəm. Bir nəfər səni zəhərləyib öldürmək istəyir, qulaq as. Sənin də ətrafında İmam Əli kimi kişi var, Həzrət Əli kimi kişi var. O Əli kişi, məsələn, bir qılıncına, yəni o bir qılıncına belə deyək də, istədiyi insanın başını bədəndən qopardırır. Əgər bütün ərəblər məni öldürməyə gəlsəydilər, mən onların qabağından qaçmazdım, özü Həzrət Əli. Peyğəmbərin yanında o cür insanlar olduğu halda Peyğəmbər o qadını öldürə bilərdi, öldürə bilərdi. O Peyğəmbər o qadını bağışlayır. Soruşur ki, niyə məni zəhərləmək istəyir, zəhərləmək istəyirsən? Deyir ki, düşündüm ki, əgər sən Peyğəmbərsənsə, buna xəbər durmalıdır. Əgər yoxsa Peyğəmbər durursansə, öləcəkdim, sanma sənə öləcəkdim. Peyğəmbər o qadını bağışlayır. Əbu Sufyanın Muaviyyənin atası Əbu Sufyan, hərbin oğlu Əbu Sufyan. Muaviyyənin atası da Yezidin babası. Allah hərbinin lənət eləsin. Əbu Sufyan Peyğəmbərlə Bədr döyüşünün səbəbkarı, Uhud döyüşünün səbəbkarı. Yəni, böyük döyüşlərin başında Əbu Sufyandır. Peyğəmbərin Məkkədən çıxardılmağın da səbəbkarı Əbu Sufyandır. Peyğəmbəri Məkkədən çıxardırlar və Peyğəmbəri evi müsadirə eləyirlər və Peyğəmbər ağlaya-ağlaya Məkkəni tərk eləyir. Bir zaman gəlir Peyğəmbər Məkkəni fəth eləyir. Əbu Sufyan gəlir Peyğəmbər əmsinin yanına ki, Peyğəmbər deyir məni bağışlasın. Peyğəmbər əmsi gəlir Peyğəmbərin yanına ki, Əbu Sufyanı bağışla günə. Peyğəmbər üstündə deyir, deyir ki, mən Əbu Sufyanın özün və onun evinə girən insanları bağışlayıram. Kim ki onun evinə pənah apardı, mən onu bağışlayacağım. Öz düşmənin və öz düşməninin evinə girən insanı Peyğəmbəri bağışlayır. Dayı Həmzə, Peyğəmbər əmsi Həmzə. Həm də mən oxumuşam tarixlərdə Peyğəmbərlə Həmzə əmoğlu olmaqla yanaş, həm də süd qardaşı olublar. Bilmirəm, buna diqqət eləmişsiniz, yoxsa yox. Süd qardaşı olublar, eyni anadan süd yiyiblər. Süd qardaşı olublar. Həmzənin ölümü ilə Peyğəmbərə çox böyük zərbədə idi, İslama çox böyük zərbədə idi. Uhud döyüşündəki Həmzəni öldürdü Əbu Sufyan və onun həyat yoldaşı Hində. Onun Hində, onun
döneminde de Ebu Süfyan yoldaşı da onu Ebu Hemzenin Seyyid-i Şehadanın ciğerini yedi. Onun barmağlarını kesip boğazını sev kim gezdirirdi. Onu öldüren hem onun adı bu qara dərli bir zənci olub, vəhşi olub adı, vəhşi. Adı vəhşi olub. Peyğəmbər Məkkəni fəth edəndə həmin o əmsini qatı olan vəhşini də bağışlayır. Deyir ki, bir şərtim var, amma getkinən Məkkədə mənim gözümə görünməyən, hər dəfə səni görəndə əmim Həmzənin o cür qətli yadıma düşür. Bu mənə çox təsir edir. Peyğəmbər bağışlayır. Peyğəmbər əmsinin ciyərin, yəni hindi, Maviyyənin anası hindəni gəlir, hində gəlir Peyğəmbər yanında ki, əgər mən tövbə eləsəm, Allah məni bağışlayacaq. Peyğəmbər bu işi, əgər tövbə eləsəm, Allah səni bağışlayacaq. Peyğəmbər öyle bağışlayır. Bugün biz niyə bağışlamağı bozarmıyor? Baxın, çox təəssüflər ki, bəzi namaz qılanları var, biri-birilərini danışmalar. Peyğəmbər bu üç gün bir din qardaşı, üç gün bir digərindən küslü qalsa, üç gün olsun, onu ilə ibadətlər Allah qəbul edəməz. Bəzi hədisədə Allahın mələkləri ona lənət edəcək. Bəs biz niyə bağışlamırıq? Əgər biz Peyğəmbərin ümmətiyiksə, niyə biz bağışlamırıq? Mənim üçün də maraqlı gəlir. Bizim bu bəzi namaz qılanlarımız var, mənim onları yazığım gəlir. Gedirlər istirahətə, gedirlər istirahətə. Gedirlər məsələn şimal zonasına gedirlər, istirahətə gedirlər. Orada məsələn yeyirlər də, nəsə yeyirlər. Özəl nəsə bir heyvan aparırlar, kəsirlər, onu şişə taxırlar, yeyirlər, qızardırlar, onu yeyirlər. Utanmaz, utanmaz onu Facebookda yüklənirlər. Utanmaz, utanmaz. Bugün dünyada 2 milyarddan çox az insan var. Bugün hər 5 saniyədən bir dənə uşaq insan azından olur. Sən, mən, biz, əgər biz Peyğəmbərin əhl-i beytin tərəfdarı yoxsa, bizə yaraşmaz axı biz yediyimiz o qidaları Facebook, internet saytlarında reklam edəyək. Biz necə əlini şişirsək ki, bizim axı əlimiz, imam bildiyimiz Həzrət Əl-Əsələm gecələr az yatardı, Peyğəmbər gecələr az yatardı axı, kasıbların dərini çəkməyir. Bu hansı İslamdır? Qardaşlar, mən sizə bir söz deyim, bu sözü bəlkə də məhzdə iş dəfədə deyirəm. Quranın iki cür nazil olma səbəbi var. Biri Quranın zahir nazil olma səbəbi 14 əsr bundan əvvəl Məhəmməd Peyğəmbər nazil olub. Allahümə sələlə, Allahümə. Bir də Quranın nəyə nazil olma? Quranın özümüzə, insanların özlərinə nazil eləmək məsələsi var. Öz ailəmizə, öz evimizə Quranı nazil etmək məsələsi var. 14 əsr bundan əvvəl Quran Peyğəmbər nazil olub, amma biz 14 əsrdəki Quranı öz evimizə nazil eləməmişik, özümüzə nazil eləməmişik. Mən açıq aşkar bir söz deyim ki, biz Quranın bəzi ayələrinə iman gətirməmişik. Nəzərdə Quranı iman gətirmişik, amma əməldə biz Quranın bəzi ayələrinə iman gətirməmişik. Quran-ı Kərim deyir ki, bir nəfərə borc verəndə onu şahidlə verir ki, hansımız kiməsə borc verəndə şahidlə verir? Heç birimiz. Quran-ı Kərimdə ki, gecələr vəsiyyətnamə yazılan qoy başının altına. Hansımızın başımızın altında vəsiyyətnaməmiz var? Heç birimiz. Quran-ı Kərim deyir ki, qibət eləmə, biz qibət edirik. Quran deyir ki, hətta Allah inkar edənləri söymə gedən, biz söz söyürük. Quran deyir, qumar oynama, biz qumar oynayırıq. Maşallah, ta açıq aşkarda bizim bəzi namaz qılanlarımız var. Çayxanalarda şiş-biş oynayırlar, nə bilim, şahmat oynayırlar, duraq oynayırlar kartlarla. Və iş burasındadır ki, həmin o şiş-biş oynayan o qumarbaz namaz qılanlarımız var, ha? Məsidləri gedib namaz qılmırlar ki, mən filan imamın ədaətini mən şəkilləyirəm. Özü qumarbazdır, imam zəmatın ədaətini şəkilləyir, gül İslam nə günə qalıbdır. O adam imamın ədaətini şəkilləyə bilər ki, o adam özü paş ola, təmiz ola, saf ola, qumarbaz olmaz. Bu adam qumar oynamaq, şişmiş oynamaq qumardır şəriətdə. Asıl alimlərimizin risaləsi və s. şiədə də nə qədər hədislər var şəhmat haqqında, nərd haqqında, nə bilim, o kart haqqında hədislər var. Damlının özündə, damlının özü də haramdır. Əksər fəqirlərin əyində. Bunlar özləri qumar oynayırlar. Deyirsən, gedin məsciddə namaz qılgın. Deyir, mən o adam, o imam zəmatı mən iqtida eləmirəm. Ne o adam ədaləsiz? Qardaş, sən özün qumar oynayırsan, özün ədaləsin yekəsisən,
Başqalara niyə ədalətsiz gözünü baxırsan? Bugün cəmiyyətimizin ən yaralı nöqtəsindən biri budur. Gedirsən istirahətə, Allah sənə ömür versin. Sən bizim də durub, əgər Həzrət Əlinin vaxtında, Həzrət Əli deyir ki, biz quru yeyək. Şəhərət deyir, kebab da yeyir, toyuq da yeyir. Şəhərət, heç bir, ümumiyyətlə, neymətlərin ən gözəlini elə mümin yeməlidir. Ən gözəl paltarı mümin giyinməlidir. Ən bahal maşında maşını mümin sürməlidir. Mümin gedib kasıb yaşamalıdır ki. Kimdir ki, mümin kasıb yaşamalıdır? Həzrət Əli idi o. Həzrət Əlinin vaxtında kasıblar var idi. İndi bugün də var kasıblar. Amma Həzrət Əli rəhbər idi deyən özün o insanların biri bilirdi. Amma bugün sənə şəriət kim, sənə kim haram eləyib ki, gedib məsələn yağlı yemək yenə. Amma yediyi bəs efirə niyə qoyursan? Cəmaatı niyə təbliğ edirsən? Məsələn, bir nəfər insandır, kasıb bir insandır. Sən orada kebabı tüsülədirsə, o da onu görür, ağzına su yaxır. Gəlin də onun insanın günahına çıxır. Olmaz axı belə bir şey. Bu da Həzrət Əlinin tələbələri. Həzrət İmam Zəfər Sadiq əleyhissalam deyir ki, bizə dili üzlə yox, əməlləri üzlə nümunə olur. Hani bizim əməllərimiz? Əgər sən açıq-aşkar yolda, məsələn, maşınla, maşının lazım olan yerdə 50 ilə sürməli olduğunu 100 ilə sürürsənsə, cəmaatı toza torpağa basırsansa, musiqiyə qulaq asırsansa, sən cəmaatın içində qumar oynayırsansa, sənin bəsanı işə eləyir. Həzrət Əli, bu Həzrət Əlidən soruşdular ki, ya Əli, əgər bir nəfər desə ki, Əşhədu əllə ilahə illallah, Əşhədu ənnə Muhammədə Rasulullah, Qurana iman gətirsə, Allaha iman gətirsə, qiyamətə iman gətirsə, kifayət eləyər. İmam deyir ki, əgər bu kifayət eləyirdirsə, niyə Allah namazı, orucu, yaxşı əməlləri əmr eləyib? Əgər bu sözlərlə iman, insan mömin olurdursa, namaza, oruca filan ehtiyac olması ki. Peyğəmbərin həyatının ən gözəl nümunələrindən biri odur ki, Peyğəmbər bağışlamağı bacarırdı və Peyğəmbər sözünün həqiqi mənasını bağışlamağı bacarırdı. Peyğəmbər əsl insanlıq nümunəsidir, əsl insanlıq nümunəsidir. Biz niyə bağışlamırıq bəs? Niyə bəs bu namazların arasında bu qədər ixtilaflar var? Artıq məscidlə məscidin arasında ixtilaf var. Namaz qılanların bəziləri dəstə-dəstə gəzilir. 5 nəfər bu ilə gəzilir, 10 nəfər bu ilə gəzilir, 3 nəfər bu ilə gəzilir. O 5 nəfərdən biri o bir yeri dəstəyə girəndə onun yanında söhbət eləmirlər, ona üç göstərmirlər. Ona üç tane aşağı baxırlar. Niyə? Səbəb nədir? Cavab aydındır, biz Qurana iman gətirməmişik ona görə. Biz Quranın ayələrinə tam iman gətirməmişik. Bizim evimizin, bizim çoxlarımızın evində İslam yoxdur vallahi. Evə girirsən, günahkar adamın, namaz qılmayan insanın evi ilə, namaz qılan insanın evində fərq yoxdur bəzi hallarda. O da haram verilişlərə baxır, bu da haram verilişlərə baxır. Onun da süfrəsində bəzi haramlar var. Məsələn, bəzi haram deyəndə, məsələn, namaz qılan evində araq yoxdur, amma kalpasa var. Donuz ətində olan, pıyında olan, ətində hazırlanan kalpasa var. Deyir ki, əşi kəsiblər də, neynəyəki, bəraət də qazan. Qur'an-ı Kerim'in iki cür nazil olması var. Bunu mən deyirəm, sözümü tamamlayıram, deyirəm, yadudan çıxmasın. Bir dəfə Qur'an 14 əsr bundan əvvəl Peyğəmbər nazil olub. Bir də Qur'anı özü nazil eləməkliyim var, öz həyatı var. Öz həyatı var. Bizim bəzi namaz qılanlarımız var, işləri gücləri o internet klublarında boş-boş iqralar oynamaqla məşğuldur. Namazlar da vaxtına gəlirlər. O gün bir namaz qılana zəng eləmişəm, gedək məsələ deyir ki, bizim futbolumuz var, saat 9-da, namaz da saat 9-da idi. Onu işləmişdə namazı ilə. Yəni, bu, nədir bu? Buna nə adı vermək olar? Bu, hansı namaz qılmaqlıqdır? Saatlarla əyləşir interni qruplarında iqra oynayırlar. Bu, iş bu şuva vurur, bu, bunu öldürür şeylə, kompüterdə. Olmaz axı belə şeylər. Belə şeylər olmaz. Bunlar haramdır axı. Sən niyə ömür o şeylərə sərf edirsən? Niyə vaxtı boş-boş şeylərə sərf edirsən? Peyğəmbər buyurur ki, sallallahu aleyhi və səlləm buyurur ki, ömrünüzün qədrini ölməmişdən qabaq bilin. Allah qiyamət günü ömrümüzdən soruşacaq bizim, vaxtımızdan bizim soruşacaq. Yəni bu Peyğəmbərin o düşmənin belə bağışlamaqlığı, dostun belə bağışlamaqlığı bizim həyatımızın ən gözəl nümunəsi olmalıdır. Gəlin, Quranı öz vücudumuza nazil eləyək, öz ruhumuza nazil eləyək. Gəlin, Quran ayələrinə diqqət eləyək. Gəlin, başqalarından bir də məsələ girməyimizi fərqləməyək. Gəlin, başqalarından gülüşümüzdə, danışığımızda, hərəkətlərimizdə, davranışımızda da fərqlənək. Çünki biz bir namaz qılan olaraq ilahi risaləti çinimizə daşıyırıq. Yadınızdan çıxartmayın ki, bura Azərbaycandır və Azərbaycanda insanlar namazı namaz qılınla tanıyırlar. Quranı Quran oxuyanla tanıyırlar. Vay o gündən ki, düşmən bizə
nümunə verə, nümunə ola. Mən bir hədis deyirəm, işə, bu hədisin məzmununu deyirəm, sözümü tamamlayıram. Həzrət İmam Cəfər Sadiq əleyhissalamdır ki, bunu ömrümdə ilk dəfə deyirəm bu hədisi. Əgər bir məntəqədə, bir dənə bizim müxaliflərimizdən yaşayam. Məntəqənin hamısı şiədir. Deyir ki, mən şiəyəm. Bir dənə orada müxalif yaşayar, yəni başqa məzhəbdə olan bir insan yaşayar. Həmin o başqa məzhəbdə olan insan bizim özün bizlərə nisbət verib, bizim şiələrimiz adlandıran insanlarla imanlı olsa, həmin o bir nəfər düşmənimiz, müxalif. O cəmiyyətdən heç bir şey hesab olunmur, ola bizim düşmənimiz hesab olunur. Soruşurlar ki, ağa, niyə? İmam buyurur ki, bizim şiələrimiz cəmiyyətin ən imanlı insanlarıdırlar. Əgər kimsə o cəmiyyətdə bizim şiələrimizdən, özün bizim şiələrimiz adlandıran insanla imanlı olsa, ola bizim şiələrimizdir. Vay o gündən ki, düşmən, əhl-i beytin düşmən, bizim İslamın düşmənləri, bizdən imanlı görünə, onda bizim fazilimiz daha böyük olacaq. Mən özümü və sizləri hər zaman imanlı və təqvalı olmağa dəvət edirəm və həyatımızda bunu şüar bilək, bağışlamağı bacarmaq lazımdır. Çünki bağışlamaq çox böyük nemətdir. Əgər bağışlamaqla kimsə kisilirdisə, Allah bu qədər böyük olmazdı. Allah bu qədər böyük bilə eləyən Allahın bağışlamağı bacarmaqlığıdır. Peyğəmbəri bu qədər insanların qəlbində sevimli eləyən nədir? Peyğəmbərin günahkarları bağışlamağı bacarmaqlığıdır. Gəlin biz də bağışlayaq. Çünki bizim ətrafımızda olan insanlar bizim doğma qardaşlarımızdırlar, bizim din qardaşlarımızdırlar, bizim müsəlman qardaşlarımızdırlar. Təşəkkür edirəm. Bismillahir-Rəhmanir-Rəhim. İnna atayınakəl kəvthər fəsallilə bi kəvənhar, inna şaniyəkə huləb tərsiləkə Allahul əliyyul azim.